Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Ermənistan Azərbaycan ordusunun Kəlbəcərdəki mövqelərini atəşə tutub. Mayın 19-u günorta saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun aşağı Şorcu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinin Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yenicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə atıcı silahlardan atəşə tutub. Bu barədə Ordu Azam Müdafiə Nazirliyindən məlumat verilib. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Erməni hərbi ekspert: Azərbaycan Kəlbəcərə silah yığır, bölgədə artilleri qoşunları cəmləşdirir. Azərbaycan Kəlbəcərə silah yığır, bölgədə artilleri qoşunları cəmləşdirir. Ordu Az xəbər verir ki, bunu erməni hərbi ekspert Kərin Hafanisyan bildirib. Tikilməkdə olan yeni artilleriya hərbi hissələri hər halda ön xətt yarılmasının yerini çox yaxşı bildiklərindən xəbər verir. Kəlbəcər Azərbaycanın Axilles tabanıdır. Bəs biz nə edirik? Hələ baş qərargah rəisimiz yoxdur ki, strategiyasını işləsin və hökumətin təsdiqinə təqdim etsin. Biz avtomatik olaraq irəliləyirik, deyə nəşir qeyd edib. İran ağıllı kəndlərin İsrail kəşfiyyatının bazaları olduğundan şübhələnir. Ağıllı kənd Azərbaycanın flaqman layihəsidir. Azərbaycanın İranla sərhəddində İsrailin ağıllı texnologiyaları tətbiq edilir. Moderator az xəbər verir ki, bu barədə İsrailin 9-cu kanal nəşri məlumat yayıb. Azərbaycanda səfərdə olan İsrailin kənd təsərrüfatı naziri Odet Farir İranla sərhəddən 7 kilometr aralıqda yaradılan unikal ağıllı kənd layihəsi ilə tanış olub. Orada o bu layihənin işlənib hazırlanmasında İsrail texnologiyalarının tətbiqi ilə tanış olub. Bu səfər nazir Faririn Azərbaycan prezidenti İlham Əliyevlə görüşündən sonra baş tutub. Ağıllı kənd Azərbaycanın çöbü qərbində Zəngilan rayonunda İranın böyük şəhəri olan Təbrizdən 120 kilometr aralıqda yerləşir. Tehran bunun texnoloji layihədən daha çox İsrail kəşfiyyatının İranda casusluq və diversiyalar üçün nəzərdə tutulan bazaları olduğundan şübhələnir. İranın hakimiyyət dairələri dəfələrlə Azərbaycan hökumətinə ağıllı kəndlər barədə etirazını ifadə edib. Rəsmən ağıllı kənd Azərbaycanın flaqman layihəsidir. İsrail şirkətləri orada kənd təsərrüfatı fəaliyyəti ilə, o cümlədən İsrail texnologiyası ilə pəyələr tikmək ilə məşğuldur. Odet Farir İsrailin İran sərhəddinə yaxın səfərdə olan ilk naziridir. Mən İsrail kənd təsərrüfatı texnologiyalarının xaricli işləməsini görməyimdən sevinirəm və qürur hissi keçirirəm, o səfər zamanı qeyd edib. Bu səfər Azərbaycanla İran arasında münasibətlərin ciddi surətdə kəskinləşməsindən bir neçə ay sonra baş tutub. Həmin vaxt İran Azərbaycanı İsrailin hərbi və kəşfiyyat bazalarının öz ərazisində yerləşdirməsində ittiham edib. 2021-ci ildə İran hətta Azərbaycanla sərhəddə 40 min hərbi qulluqçunu cəlb etməklə hərbi təlim keçirib və Azərbaycanı oradan senistləri qovacağı ilə hədələyib. Buna cavab olaraq İlham Əliyev İranla sərhəddə səfərlərinin biri zamanı İsrailin Harop pası önündə şəkil çəkdirib. Azərbaycanla İran arasında münasibətlərin dolaşıq olmasını İran hakimiyyətinin Qarabağ münaqişəsində Ermənistanı qeyri-rəsmi dəstəkləməsi, hər iki ölkə ilə dostluq münasibətlərini açıq bəyan etməsi daha da mürəkkəbləşdirir. İranın geosiyasi konsepsiyasına görə Ermənistan Türkiyənin zəifləməsi üçün müstəqilliyini və strateji potensialını saxlamalıdır. Qalibi İrəvan Moskvanın təhriki ilə Brüsseli neytrallaşdırır. Ermənistan Azərbaycanla sülh gündəliyindəki məsələlərin həllini yubatmaqda davam edir. Qalibir az yazır ki, aprelin 6-sında Prezident İlham Əliyevlə Baş nazir Nikol Paşinyan arasında Brüsseldə keçirilən görüşdə aprelin sonuna dək iki komissiyanın demarkasiya və delimitasiya, habelə sülh müqaviləsi üzərində iş üzrə müvafiq qrupların yaradılması barədə razılıq əldə olunub. Bildiyiniz kimi Azərbaycan hər iki komissiyanı formalaşdırıb, Ermənistan isə hələ də vaxtı uzadı. Belə ki, Ermənistan Respublikası iki dəfə sərhədin delimitasiyası ilə bağlı görüşlərin keçirilməsindən imtina edib. Baxmayaraq ki, hər iki dəfə özü sərhəddə görüş keçirməyi təklif edib. Əvvəlcə 29 aprel, sonra isə 7-11 may tarixlərində. Prezident İlham Əliyev çərşənbə günü mayın 18-də Bakıda Litva prezidenti Gitanas Nausėda ilə danışıqların yekunlarına dair çıxışı zamanı ictimaiyyətin diqqətini Ermənistanın bu siyasi manevrinə cəlb edib. O qeyd edib ki, Bakı İrəvanın işə başlamaq üçün hər hansı bir yeni tarixi açıqlamasını gözləyir və lakin bu məsələdə məsuliyyətli yanaşmayı ümid edir. Dövlət başçısı Ermənistanın üzərinə düşən öhdəlikləri bir daha xatırladıb, İrəvanın indiki hakimiyyətini sağlam düşüncəyə və münaqişədən sonraki dövrün yeni reallığını adekvat dərk etməyə çağırıb. Maraqlıdır ki, delimitasiyası ilə bağlı danışıqlar Ermənistan baş nazirinin Moskvaya səfərindən sonra sərhədlərin dalana dəyənib. Putin Paşinyan danışıqlarında Rusiya, Ermənistan və Azərbaycan liderləri arasında Qarabağla bağlı 2020-ci il 10 noyabr, 11 yanvar və 26 noyabr tarixli sazişlərin icrası müzakirə edilib.
Ermənistan-Azərbaycan arasında sərhədlərin demarkasiyası ilə bağlı sonrakı danışıqların baş tutmaması bu prosesin Rusiya tərəfindən mümkün əngəllənməsi ilə bağlı müəyyən fikirlərə səbəb olub. Bütövlükdə Kremlin tapşırığı ilə hərəkət edən, lakin daim qərbə baxan İrəvan üçün istənilən ssenari faydalıdır ki, bu da indiki halda sərhədlərin delimitasiyasının və ümumiyyətlə Bakı ilə münasibətlərin normallaşması prosesinin qarşısını alır. Heç kimə sirr deyil ki, Rusiya Avropanın Ermənistan-Azərbaycan münasibətlərinin həlli istiqamətindəki vasitəçilik səylərinin heç bir halda məmnun deyil və bunu Cənubi Qafqazdakı proseslərə müdaxilə kimi qiymətləndirir. Bu prosesə nəzarət Moskvanın xarici siyasətinin prerogatividir. İndiki geosiyasi şəraitdə Rusiya ilə Qərb arasında ciddi qarşıdurma şəraitində Moskva Avropaya regionda öz üstünlüyünü nümayiş etdirir, öz təsir zonasını və öz maraqlarını aydın şəkildə müəyyən edir. Mahiyyətcə Rusiyanın forpostu olan Ermənistan-Brüssel razılaşmalarını pozmaqla Avropanı aldatmağa çalışır və bununla da öz gələcəyini AY-yə daha da möhkəm bağlayır. Digər tərəfdən Ermənistanda indiki ağır daxili siyasi vəziyyətdə Paşinyanın başqa alternativi və başqa yolu yoxdur. Ermənistanı bürüyən və birbaşa hakimiyyət dəyişikliyinə yönələn etiraz aksiyaları Paşinyanı karkarane Kremlin diktəsinə əməl etməyə vadar edir. Beləliklə, Avropanın vasitəçiliyi ilə əldə olunan razılaşmaları pozan Paşinyan hakimiyyətini saxlamaq üçün Moskvadan dəstək almağa çalışır. Ermənistanın baş nazirinin ilk gündən əməl etməyə çalışdığı qərb yönlü kursa baxmayaraq, onun Ermənistanı qərbin qanadı altına almaq cəhdləri baş tutmayıb. Belə ki, qərb yoxsul və perspektivsiz Ermənistanı deyil, Cənubi Qafqazın lider ölkəsi gələcək perspektivdə Avropanın enerji təhlükəsizliyini təmin etməyə qadir olan Azərbaycanla uzun müddətli və qarşılıqlı faydalı əlaqələr qurmağa üstünlük verir. Bakının həyata keçirdiyi və Avropa qitəsinin böyük marağına səbəb olan iri miqyaslı nəqliyyat layihələrini xatırlatmaq kifayətdir. Ona görə də təəccüblü deyil ki, Avropa regionunun təhlükəsizliyini və sabitliyini təmin etmək, eləcə də sülhün bərqərar olması üçün bütün səylərini əsirgəmir və Ermənistanı həyata əhəmiyyətli nəqliyyat kommunikasiyalarına açmağa məcbur edir. Bütün bu məqsədlər həm Avropanın, həm də Azərbaycanın maraqlarına cavab verir. Ermənistan faktiki olaraq müstəqil dövlət kimi özünü gözdən salıb və bugün artıq qərbdə Rusiyanın Qafqazdakı quberniyası kimi qəbul edilir. Öz növbəsində Rusiyanın Ermənistana qarşı bütün siyasi təzyiq rıçaqları var, lakin onları qərbə vermək niyyətində deyil. Buna görə də Paşinyanın dövlət başçısı kimi namizədliyi Rusiyaya kifayət qədər uyğun gəlir və bu da başa düşüləndir. Axı güclü siyasi iradəyə malik olmayan, lakin regional və beynəlxalq siyasətdə diplomatik uğursuzluqlarla ad çıxaran şəxsin idarə etdiyi dövləti manipulyasiya etmək daha asandır. Rusiyaya qalib gələcək Zelenski, Ukrayna şübhəsiz ki, Rusiya ilə müharibədə qalib gələcək. Amma bu öldürülən 10 minlərlə insanın həyatı hesabına olacaq. Axaraz xəbər verir ki, bunu Ukrayna prezidenti Vladimir Zelenski deyib. Müstəqilliyimizi qazanacağımıza şübhəm yoxdur. Bu da bizim tariximizdə olacaq, digər ölkələr kimi vuruşub qalib gələcəyik. Bunun qiyməti 10 minlərlə insanın həyatıdır. Biz hamımız seçim etməliyik ki, hansı Ukraynada yaşamaq istəyirik, Zelenski qeyd edib.